Sabunçu rayon polis idarəsinin 14-cü polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan 1985-ci il təvəllüdlü Anar Məcidov saxlanılıb. Onun üzərindən və evindən 5 kiloqramdan artıq marixuana aşkarlanıb. Anar Məcidov ifadəsində bir müddət əvvəl bağ sahəsində çətənə bitkilər əkdiyini və onlara xüsusi qulluq edərək şəxsi istifadəsi ilə yanaşı satmaq üçün yetişdirdiyini bildirib. Qeyd edək ki, Anar Məcidov əvvəllərdə narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olduğu üçün məhkum edilib. Sabunçu rayon polis idarəsinin 14-cü polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən digər tədbir zamanı Maşdağ qəsəbəsində yerləşən qızıl dükanlarından birindən soyğunçuluq edərək 1000 manat dəyərində üzük və sırğanı talayaraq ələ keçirən əvvəllər məhkum olmuş Fərhad Hacıyev də saxlanılıb. O ifadəsində yaşadığı Qaradağ rayonu Sahil qəsəbəsindən Maşdağaya soyğunçuluq məqsədi ilə gəldiyini bildirib. Hər iki fakta bağlı polis şöbəsində araşdırmalar davam etdirilir. Anar Məcidov və Fərhad Hacıyevin qanunsuz əməllərinə zərər çəkən digər vətəndaşlar varsa, bu barədə polisə məlumat verə bilərlər.